Bax, bax, bu söz mühümdür. Din gəlib demir sənə ki, mən necə deyirəm elə olacaqsan. Din sənə deyir ki, özün kimi ol. Bax, bu fərq. Biz elə bilirik ki, din gəlir ki, bura bax, qoy bura hər şey istəkləri qırağa. Mən nə deyəcəm elə olacaq. Belə deyil. Din gəlir sənə deyir ki, mənə bax, nə istəyirsən, onları gəl bir yerdə tapaq, özün ol. Özün ol. Onda cavan qıcıqlanmır. Gənc qıcıqlanmır. Gəncdə belə bir xüsusiyyət var. Bunu psixoloqlardan soruşun, müəyyən yaş dövründə deyim, mən heç kəs deyən kimi olmaq istəmirəm. Atan deyir ki, mən niyə mən sən deyən kimi olmalıyam? Mən özüm kimi olmaq istəyirəm. Niyə sən məni öz istəklərimin qəlbinə salırsan? Bunu Allah verib bu ruhu gəncə. Mən sən deyən kimi olmaq istəmirəm, özüm olmaq istəyirəm. Qoy bunu anlasın ki, din də elə bunu deyir. Din deyir ki, özün ol. Qoyma sənə yalançı öz düzəltsinlər. Saxta özlərdən azad ol, elə özün ol. Özün ol. Özünü tap.